Zərdabişinə Zalim Eldəniz Həsənovun Həsən bəy Zərdabi irsi keşməkeşli həyat yollarda monografiyasının təqdimatı olub. Tədbiri giriş sözü ilə açan Azərbaycan Mətbuat Şurasının sədri Əflatun Amaşov bildirib ki, monografiya Azərbaycan Milli Mətbuatının banisi, görkəmli ictimai xadim, böyük maarifpərvər, tanınmış publisist, pedagog və təbiətşünas alim Həsən bəy Zərdabinin anadan olmasının 170 illiyi nəsr edilib. Həsən bəy Zərdabinin Azərbaycanın ictimai, siyasi, mədəni həyatındakı əvəzsiz xidmətlərindən söz açan Əflatun Amaşov deyib ki, Həsən bəy Zərdabi Azərbaycanın siyasi intibahının banisidir. Tədbirdə çıxış edən Kaspi qəzetinin təsisçisi Sona Vəliyeva vurğulayıb ki, zaman keçir, dövr dəyişir, amma Həsən bəy Zərdabi irsinə münasibət dəyişmir. Kitab haqqında fikirlərini bölüşən Sona Vəliyeva bildirib ki, Zərdabi şünas Eldəniz Həsənov gərgin zəhmət tələb edən çox illik tədqiqatlar əldə etmiş olduğu bilikləri arxiv sənədləri əsasında ilk dəfə olaraq Həsən bəy Zərdabinin nəsil şəcərəsi tərtib edib. Tədbirdə kitabın müəllifi Eldəniz Həsənova, Kaspi qəzeti və Azərbaycan Mətbuat Şurası tərəfindən Həsən bəy Zərdabi irsinin öyrənilməsi sahəsindəki çox illik səmərəli fəaliyyətinə görə diplom təqdim olunub. Kitabın müəllifi monografiyanın hazırlanmasında köməklik edən hər kəsə minnətdarlığını bildirib. Tədbirin davamında çıxış edənlər kitab haqqında fikirlərini bölüşüblər. Nailə İbrahimqızı, Elvin Abdulqadirov, Orxan Elxanlı, Səs TV.